Axşamınız xeyir olsun dəyərli izləyicilər. Vacib bir xəbəri diqqətinizə çatdırıram. Kəlbəcər rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. Nissan Pathfinder markalı avtomobil sürücünün idarə etməsindən çıxaraq aşıb. Nəticədə sürücü 1983-cü il təvəllüdlü İlahə Rəsul qızı Şahverdiyeva həlak olub. Hadisənin təfərrüatları araşdırılır. Əldə edilən məlumata görə qəzaya düşərək həlak olan Şahverdiyeva hərbiçidir. O, eyni saylı hərbi hissədə gizir kimi xidmət göstərilmiş. Vakpost azın məlumatına görə İlahə Şahverdiyeva şəhid Rəsul Şahverdiyevin qızı, milli qəhrəman İsrafil Şahverdiyevin qardaşı qızıdır. Demək, dəyərli izləyicilər, məlumatı Şahverdiyevin oğlu Anar Şahverdiyev təsdiq edib. Onun sözlərinə görə İlahə Şahverdiyeva hərbi hissələrin birində aşpaz kimi çalışırmış. Stat, biz də yeni xəbər tutmuşuq. Bizə onun ölmədiyini, vəziyyətinin ağır olduğunu bildiriblər. Gəncəyə hospitala aparıblar, biz də oraya gedirik. Müdafiə Nazirliyindən isə bildirilib ki, aprelin 14-də səhər saatlarında məzuniyyətdə olarkən Azərbaycan ordusunun qadın hərbi qulluqçusu Şahverdiyeva İlahə Rəsul qızı idarə etdiyi şəxsi avtomobilində hərəkət zamanı baş vermiş avtoqəzada vəfat edib. Faktla bağlı araşdırma aparılır.